Sen ölmeyesen Ayas ya. Hiç ananın yeri diye otur. Çok teşekkür ederim canım. Çok sağ ol. Çok sağ ol. Sizin hanımlara bu kadar destek olmanız, hanımlar bu kadar yani uzatmanız hele sizin için böyle güne razı. Sözünüz gülden güzelsiz. Siz hiç danışmayın. Ay bacımın vekili. Yok ben buraya güller ya. Danışmayın hiç olmazsa. Bacımın vekili. Bacının vekiliydi. Bəli, 5-ci gündə yaman görüşlər olub, söhbətlər olub. Görüşlər? Mesajlar, danışıqlar. Hə. Başdan ayağa şər böhtandı. Niyə? Sübut elə. Danışmaq asandı. Sübut elə lazım. Ki danışırsınız da. Bu böyük ehtimal Xoşqanpam. Saxta bir profildən mənə yazır özü. Çünki mən bacısı olduğuna inanmıram. Mən özüm yazmayacağım sizə. Bəli, bacınız adına göstərə bilərsiniz də. Böyük ehtimal yazan sizsiniz. Çünki mən şəxsən, əgər bacısıdırsə, dəfələrlə görüş təşkil eləmişəm ki, gəl görüşək ARB-də. Amma bu kənarda görüşüb məsələn həll edirsiniz, hə? Kənarda bizə ondan ayrı bir ehtimal izi yoxdur, veriş ehtimal izi yoxdur. Bizim haqqımızı müdafiə maskasız düzgün insan mənəm ki, çıxdım haqqımı tələb elədim. Birinci səfər siz də maskalıydınız burada. Xeyr, maskalıydım. Onda düzgün insan maskalıydım. Yox, maskalı oturmuşdunuz da burada. Onlar bilməsinlər ki, hələ kiməm. Amma mənim də elə sübutlar var ki, elə gəzilməli yerlər var ki, onu eşitsəniz, onu da bilərsiniz ki, nədir. Göstərin, var, sübut da var, telefonumdadır. O sizin ailəvi probleminiz deyil. Ne oldu? Bütün Azərbaycan, bütün komentariya Asya tərəfdir. Bir dənə sizi bacınızı zəkilsiniz. Sizin 13 yaşındakı övladınızı. Mənim 13 yaşındakı övladıma mənim canım qurban. Siz öz hayinizdə, siz özünüz şov göstərməklə, müğənniliyi, artistliyi eləməklə məşğulsunuz. Siz övladınız sizə maraqlı da deyil. Birincisi, artist məktəbi qutarmamışam, aktyoru qutarmamışam, aktrisalı qutarmamışam. İkincisi, əgər şov proqrama çıxmaq istəsəydim, verilişlər çox oydu. Mən bura kömək məqsədi ilə çıxdım, ondan sonra imdat məqsədi ilə çıxdım. Sizin məqsədiniz, iki dənə məqsədiniz olub. Bir, ailənizi biabir eləmək, iki, reklam olmaq. Niyə biabir eləməyim ki? Niyə biabir eləməyim? Hansı restorana gedirəm? Mənim uşağımın, mənim evladımın. Ən böyük reklam oldu siz burada. Xeyr, ən böyük reklam oldu siz burada. Onda bu ayın alimentini, bu ayın ondan sonra kira pulunu verərsiniz, mənim də uşağım, mən də evdə oturaram. Gedin onu yoldaşınızdan tələb edin. Yoldaşım da alimenti vermir, niyə səbəbkar anamdan bacımdır? Vermir, onun üçün çıxardınız bura. Üzr istəyirəm, üzr istəyirəm. Bax, bir dəqiqə qulaq asın mənə. Əgər 13 yaşınızdakı övladınız və digər övladınıza yoldaşınız aliment vermirsə, onun davası niyə gəlib burada döymürdünüz? Niyə döyməliyəm ki? Necə yəni? Siz nə bilirsiniz? Mən əvvəl azliyinə getmişəm. Niyə bilmirsiniz? Siz çünki öz hayınızdasınız. Övlad sizə maraqlı deyil. Öz hayımda olsaydım, mən başqa şov proqrama çıxardım. Xoşqadan xanımın verilişinə deyərdiniz ki, mənim alimentimi filan kəs vermir. Sizi ilk gün yazınızı atsam, mənim kəlbiyiniz. Niyə bacımın görüşündən sonra siz söndünüz? Xeyr, mən sizin bacınızdan görüşməmişəm. Niyə görüşməmişəm? Nə oldu? Bütün hərkəs mənim nətər tanıyır, mənim dəstəklərimi nətər bilirlər. Bir dənə siz mənə qarşıçısınız. Yox, mən haqqın tərəfində. Mənim şəxsiyyətimi qarşıma. Nəsə tənqid eləməyə, təhqir eləməyə haqqınız yoxdur. Mən o haqqı sizə vermirəm. Mən sizi təhqir eləmirəm, tənqid eləyə bilərəm. Çıxıb otumu susa buralı, bəli. Bilmədən danışmanıza da mən icazə vermirəm. Hər birinizin, mən, yenə deyirəm, otumusansa burada mən tənqid eləyə bilərəm. Mən eşimi təhqir eləmirəm, tənqid eləmirəm ki, siz düzgünsiniz, çünki artisti eləyirsiniz, oyun oynayırsınız burada. Hansı hərəkətimdən, hansı sözümdən artisti elədim? Hər şeyini, siz bura reklam üçün gəlmişsiniz və məqsədinizə də çatmışsınız. Başqa yol yoxdur. Necə inandırıcı danışdınız, hər kəs inandıq sizə. Deməli, indi mən qeyd edeyim ki, dərdin gəlib deməsin, belə mən bayaqdan qulaq atıram. Bir məlumu dəstək verməliyik, ataya dəstək verməliyik, onun iki uşağına dəstək verməliyik. Mən efirdən də sonra müraciət edəcəm. Bunlar çarəsiz ailədir. Heç bir
Mən... Müalicəyə xərcləməyib, onunla bunlar dolanıblar. O xəstəni nə xəstəxanaya qoymayıb, nə də ki, evdə o təqaüdlə pensiyasına dərman alıb müalicə eləməyib. Hələ deyirsiniz, möhtəşəm anadır, möhtəşəm qadındır. Hətta neyəyim, siz deməklə də öyrəyib. Siz hiç çarəsiz olmamısınız. Çarəsiz olanda insan ağlını işə salmalıdır. O qədər çarəsiz, mən özünüz bilirsiniz, mən necə yaşamışam. O qədər çarəsiz, etdirməyib. Çünki hələ dedi ki, uşağın pensiyasından onu elədi. Nə bilim, qıza verdim, bunu elədi. Nə eləsin, öldürsün uşaqlarını acını? Kim deyir ki, öldürsün, müalicə eləsin. Acından ölsün uşaqlarını. Neyse. Ərin belində yırtıq işləyə bilmir. Ana, bax, görürsən gözündən, yəni hamımız qınıyırıq ki, niyə qızın analıq eləməmsən? Necə eləsin iki xəstə uşaqlar? Psixoloji problem. Özlərinə birini gətirib də, bu günləri biz, yəni, xəstəxanaya da göndərmişdik. Nələr yaşanım? Elə şeylər var ki, bunları efirdə demək olur. Bəli. Nə üçün gəlmişsiniz xanım? O qızı düzgün böyütsəydi, ona kömək olur. Mikrofonu yaxın tutun. Avtosalonun yiyəsi, vice-prezidenti Zahar Həşimova görə. Buyur. Keçən ayın 17-sindən, sentyabrın 17-sindən mənim qardaşımı tutub. Bizi, yəni, mənim qardaşımı tutduran odur. Mənim qardaşımı bir an... Bununla şərik idilər. Hədə şərik idi, bəlkə pul atıb, bəlkə bir şey... Yox, bir yerdə şərik idilər, Xoşqədəm xanım. Bunlar bir yerdə işləyirdilər. Bunların mənim qardaşıma 311 min dollar pul boşda ola-ola, 195 min dollar pul qoyur, 1 milyon 900 min pul qoyur mənim qardaşımın üstünə ki, sənin mənə borcum var. Amma faktlar... Yox, bu deməklə deyil ki... Hə, ay, sağ ol, mən də... Sənət var, fakt var, sübut var, bank köçürmələri var, vergilər var. Hamısı bizdə var. Mən də deyirəm ki, sizin mənə 2 milyon borcunuz var. Ay, söhbət odur, 5 sahadın içində Nərmanov rayonunda... Mənim qardaşımı çağırıb, heç bir... İndi o adları biz xayiş edirək, biraz diqqətli olun, siz canlı yayındasınız. Yox, onlar çağırıb, yəni çağırıb mən... Sizin indi Zaurla nə probleminiz var, onu deyəndə başqa adamların adının siz... İki dənə vəkilimiz çalışa bilmir bu Aslanla. Novruzov Aslanla çalışa bilmirik. Xanım, bir dəqiqə, mən bunu... Hə, biz də dəqiqə deyanın, çünki... Bir dənə Zaur içərdən bizlə həftədə bir dəfə əlaqə saxlayır. Onu deyir ki, Xoşqədəm xanıma deyin ki, bunu ictimailəşdirsin. Xanım, bircə dəqiqə, mən elə bildim əslində axtarış üçün, amma olsun, yəni mən bunu araşdıracam. Çox xayiş eləm. Mənim qardaşım 20% ürə fəaliyyəti var. Deyir ki, heç bir sənət sübut olmadan... Sənətlərin hamısı bizdədir, Xoşqədəm xanım. Bircə dəqiqə, xayiş edirəm, mikrofonu verin. Aha, xanım, başa düşdüm, deyirsiniz ki, qardaşınızdan borçlu olmaya... Pul istəyirlər və bunu da hansısa bir maşın şirkətidir. Yox, xeyir. Maşın hansısa bir şirkətdir. Deməli, Zaur adında. Zaur sənin qardaşındır, hə? Zaur Həşimov adlı şəxsən deyir ki, sən mənə 1 milyon nə qədər? 900 min. 1 milyon nə qədər? Ay Allah, 10 min dollarımız yoxdur. 1 milyonu eşidəndə dəli oluram. Hə, 1 milyon nə qədər əyləşin, xanım. Pul borçlusan və bunlar indi haqqını tələb edir. Mən bunu araşdıracam və hansısa bir maşın şirkətinin rəhbəridir. Nə deyim, valla, bu. Yəni, indi bu belə 10 milyon, 1 milyon, 2 milyon. Gəlin burada, bizim Gülcan xanım buradadır mı? Ay, bizim bir xanımız, Nazqız xanım. Gözəl xanım, gəlsin bura. Sizə bir həyat hekayəsi danışıram. Çox maraqlı bir həyat hekayəsi. Asiyanın da həyat hekayəsindən. Maraqlı. Damal bəydən, üzvü istəyir. Görə hələ həyat hekayəsində. Bizim dərdi olan gəlir də, bura dərdi köməyə gəlir. Amma Asiyaya növbəti bir uğurluq. Asiya dolardan. Asiya, bu nə məsələdir? Ancaq sən uğurluqda itham edirlər. Efirə bağlanan bəy, Hikmət bəy.
Özü danışdı məndən efirdən sonra. Dedi ki, bağlanıb efirə həqiqət demək istəyirəm ki, səhvlik məndə oldu. Mənə zəngirədə başqa cür dedilər. Ay qız, sən nəsən, sən hamını elə alırsan. Yox, valla, özü zəngirədik. Bu hikmət deyildi ki, ağzına gələnləri üzr istəyirəm ifadəmə görə. Yazıb hamısı da başa düşmür, bunlar qeydiyyatda olur. Hamısı arxivləşdirilir o yazdıqları. Səninlə bağlı ağzına gələni yazmışdı. Nə oldu, indi sənlə səhv eləyib efirə bağlanmaq istəyir Asya? Yox, elə bil ki, Turan Tevroğlu yazmışdı mahnını, bu studiyada oxumuşdu. Bağlayın o türkünün nömrəsini Şahin, bağlayın. Rasiyadadır, səhv eləmirəmsə, o nömrə ilə bağlamışdı. Dedi ki... Ay xanım, bu başqadır. Qatmısan ey Asiya aləmi bir-birinə, valla. Bir dərə bu ananın da deyinkası gəlsəydi, bir dəfəlik bilərdik ki, bu qadın sənin anandı yoxsa yox. Şəhəm xanım, mənə zəng eləyən oğlanın da, yəni bazım haqqında dediyi sözləri də istəyirəm ki, az-maz haradansa verilsin, onda Ramal bəy deyəcək ki, görüm hələ haqq məndədir ya yox, həmən ünvanlarda. Başa düşmərsiniz də, yəni həqiqəti açıqlayıb deyirəm də, onlar çox şey deyə bilər, onlar fake hesablarına yaza bilər. Mənim sizə heç bir mesajım yazım yoxdur. Asiya, bunları sən deyə bilərsən də. Sən üçün maraqlı olan ananla DNK testiydi. İndi də oturub onu gözləməlisən də. Yox, mən gözləyirəm. Mənim üçün problem yoxdur. Amma mən ona görə çıxmışam. Yəni ki, onları ittiham eləmək, ananı, bacını, aranızda nə yaşanıb, nə inib, onu bu qədər uzatmağın mənası yoxdur ki, yəni Ramal bəy haqqı reklamaqsızdır. Bəs necə reklam olmalıdır? Ramal bəy nə sizin nə işiniz ola bilər ki? Yəni biz hamımızın şəxsi fikri var. Hansı ailədən danışırsınız? Ramal bəy. Sizi dünyaya gətirən, övladınıza baxan ailədən söhbət gedir. Hansı ailədən söhbət gedəcək ki? Dünyaya gətirmişdi. Dünyaya gətirmişdi. Üç evladı, üçünü eyni gözdə görərdi həmən ana. Neçə gündür burada verilişlərə deyirsiniz ki, uşağımın alimentini verin, ev kirayəmə verin. Bə qazanırsınız. Çünki haqsız danışırsınız ona görə. Öz kirayənizi ödəyə bilmirsiniz. Çünki haqsız danışırsınız, haqqıma girirsiniz ona görə. Hanım, öz kirayənizi ödəyə bilmirsiniz. Yox, ödəyə bilmirəm. Ödəyə bilmirsiniz. Evdə mən otur-otura kim mənim alimentimi verəcək, kim mənim uşağıma baxacaq. Alimentlə mən büyüklərini danışmışam, o adam da alimenti də ödətdirmir. Nəd bacımla əl birdir. Mənə həmən anaydı, deyirdi ki, o oğlana uşağı göstər, atayı göstər, mən uşağı, ay nə bilim, sənin düşmənidir, mənim evladım da qoşulsun. Bir şey dəqiqə, qızım, sənin bu dəfə oğurluqda ittiham edən Türkiyədəndir. Türkiyədən zəngimiz olacaq qısa bir aradan sonra. Buyur, xəyir.